Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində Savxoz ərazisində Dövran inşaatın yaxınlığında sizin üçün 2 sota yaxın belə bir qəşəng, gözəl bir 3 otağın təqdimatını aparacağam. Dəyərli izləyicilərimiz, evimizin qaz, işıq, su sayğacları var. Şirin sudur. Gördüyünüz kimi bağ hissəsidir. Evin arxasında da yeri var. Evimiz yaşayışlı ev olubdur. Hal-hazırda yaşayış yoxdur. Çox təcili çıxıbdı satışa. İnşallah gəldinizdə yenə də real alıcı ilə danışıb razılaşmaq olar. Evimizin arxa tərəfidir. Bu qiymətə belə bir ev hal-hazırda yoxdur dəyərli izləyicilərimiz. Evimizin həyətinə də maşın rahatçılıqla daxil olunur. Burada bizim suyumuzun sayğacıdır. Gördüyünüz kimi kombi sistemimizin xəttləri də çəkilib. Bu hissədə padvalımızdır. Keçəcək indi evin içərisinə sizi tanış eləyəcəm. Girişdə belə bir geniş koridorumuz. Sol tərəfdə mətbəximizdir. Təbii ki, mətbəx mebeli qalacaq. Burada bizim sağ tərəfdə belə bir qonaq otağıdır. Burada bir dənə yataq otağıdır qəşəng. Otaqlarımız genişdir dostlar. Burada ikinci yataq otağıdır. Burada da bizim sanitar və sanuzel qovşağıdır. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 47 min. Çox təcili satılır. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanı satanda xeyir etsin. Sağ olun, var olun.